Salam, hər vaxtınız xeyir olsun. Yeni bir təmirsiz mənzil sizə təqdim edirəm. Qubçalıdır, yaşayışlı binadır. Giriş qapısı burada yerləşir. Səliqəli bir binadan ibarətdir gördüyümüz kimi. 79 kvadratlı bu təmirsiz mənzilimiz birinci işıqlandırma ilə 3 otağa düzəlir. Təmirlisi də var bu mənzilin. Satışda təkrar edirəm. Qanuni 2 otaqlıdır və 2 otaqdan 3 otağa düzəlilir. Bütün otaqların da pəncərəsi olur. Bir kvadrat metri 1250 manatdan təklif olunur. Kupçalıdır. Təmirsiz mənzil axtaranlar buyurub əlaqə saxlaya bilərlər bu mənzillə bağlı. Ümumi sahəsi təkrar edirəm 79 kvadratdır. 1 kvadrat metri 1250 manatdan təklif olunur. Linkdə nömrə qoyulacaq, həmin nömrə ilə əlaqə saxlayırsınız. Bu və yaxud da digər evlərlə, mənzillərlə bağlı sizə ətraflı məlumat veriləcək. Bugünə bu qədər. Sağ olun.